Mincivan qəsəbəsində dəmir yolu stansiyası yerləşib. Birinci Qarabağ müharibəsindən sonra ermənilər bütün dəmir yolunu söküb aparmışdılar. Reyslərin bir hissəsini satmış, bir hissəsindən isə tank əleyhinə istehkam qurmuşdular. Biz yenidən dəmir yolunu çəkəcəyik. Bunu Prezident İlham Əliyev işğaldan azad edilən Zəngilan rayonuna səfəri zamanı deyib. Bu işlərə start verildi və Oradis qəsəbəsində bir müddət bundan əvvəl mən Oradis Ağbənd dəmir yolunu təməl daşını qoydum və bu dəmir yolu Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası ilə Zəngəzur dəhlizi vasitəsilə birləşdirəcək. Əslində Zəngilan rayonu coğrafi baxımdan Şərqi Zəngəzur mahalında yerləşir və Şərqi Zəngəzuru Qərbi Zəngəzurla birləşdirib Naxçıvana dəmir yolu açacaq və avtomobil yolu həmçinin açılmalıdır. Politologlar klubunun sədri Zaur Məmmədov prezidentin Zəngəzur dəhlizinin əhəmiyyətini təsadüfən qeyd etmədiyini, onun türk dünyasını, tarixi Azərbaycan torpaqlarını birləşdirəcəyini deyir. Hələ 100-102 il bundan əvvəl də bu istiqamətdə çox ciddi müharibələr gedib. 1918-1919-cu illərdə həm Amerikanın, həm də Rusiyanın əsas məqsədi bu dəhlizi ələ keçirmək və ermənilər vasitəsilə dəhlizi idarə etmək idi. Zəngəzur dəhlizinin o qədər böyük əhəmiyyəti vardır ki, təsadüfü deyir ki, 44 günlük müharibədə regionda yeni geoiqtisadi və nəqliyyat mühitinin yaranmasından sonra Fransa və ABŞ başda olmaqla ciddi şəkildə onlar narahatlıqlarını bildirməkdədirlər və elə bugünlərdə Bidenin əslində qondarma 1915 hadisələri ilə bağlı soyqırım kəlməsinin istifadə edilməsi ona hesablanıb ki, Zəngəzur dəhlizi reallaşmasın və Türkiyə ilə Ermənistan sərhədlərini açmasın. Çünki bu dəhlizin reallaşması ilə biz faktiki olaraq Pekin, Moskva, Ankara və eyni zamanda Bakının ciddi şəkildə bu Avrasiyanın böyük İpək yolunun orta xətt layihəsinin əsas icraçıları rolunda çıxış edəcəklərini biz şahid ola bilərdik və qəbrəki müəyyən dairələr buna narahatlığını bildirməkdədirlər. Prezident demək olar ki, bütün səfərlərində, bütün görüşlərində Zəngəzur dəhlizinin əhəmiyyətini qeyd edir. Dövlət başçısı Azərbaycanın regionda dayanıqlı sülh və təhlükəsizliyi təmin etmək arzusunda olduğunu bildirir. Azərbaycan şərq-qərb, şimal-cənub, şimal-qərb nəqliyyat dəhlizləri kimi regional bağlantı layihələrinin icrasına mühüm töhfə verib. Hazırda biz Azərbaycan ərazisindən Asiyanı Avropa ilə birləşdirən şərq-qərb dəhlizinin tərkib hissəsi olacaq Zəngəzur nəqliyyat dəhlizi üzərində çalışırıq. Bu dəhliz Azərbaycana Avrasiyanın nəqliyyat və logistika mərkəzi kimi mövqeyini gücləndirməyə imkan verəcək. Mən Asiya və Sakit Okean hövzəsindən olan tərəfdaş ölkələri bu regional layihənin potensialını nəzərdən keçirməyə dəvət edirəm. Bu fikirləri Prezident İlham Əliyev BMT-nin Asiya və Sakit Okean üçün İqtisadi və Sosial Komissiyasının 77-ci sessiyasında video formatda çıxışında deyib. İqtisadçı millət vəkili Vüqar Bayramov Zəngəzur dəhlizinin Azərbaycanın iqtisadi potensialını artıracağını deyir. Bu dəhlizin işə düşməsi Azərbaycana idxal və ixrac olunan məhsulların ucuz başa gəlməsi, region ölkələri üçün yeni imkanlar açması ilə nəticələnəcək. Zəngəzur dəhlizi bir tərəfdən Azərbaycanın qərb bölgəsi ilə Naxçıvan Muxtar Respublikasının quru yolu ilə birləşdirməsinə imkan verəcək. Eyni zamanda Zəngəzur dəhlizi vasitəsilə yalnız dəmir yolu xətti deyil, eləcə avtomobil yolu xəttinin çəkilməsi nəzərdə tutulur və praktik olaraq bu daha qısa müddətdə və daha səmərəli şəkildə Azərbaycanın qərb bölgəsindən Naxçıvan Muxtar Respublikasına səfər etmək, eyni zamanda təbii ki, iqtisadi baxımdan xüsusən də qeyri-neft sektorunda istehsal olunan yükləri daşımaq imkanları deməkdir. Eyni zamanda Zəngəzur dəhlizi şərq-qərb və şimal-cənub nəqliyyat dəhlizlərinin inteqrasiya olunduğu üçün bu daha geniş anlamda yük daşımalara imkan verəcək və xüsusən nəzərə alsaq ki, Azərbaycan şimal-cənub nəqliyyat dəhlizinin reallaşmasını həm də investor ölkə olaraq töhfə verir, bu da nəsihət verir, imkan verəcək ki, Zəngəzur dəhlizi vasitəsilə həm Avropadan, Asiya, eyni zamanda şimaldan Körfəz və Hindistan ölkələrinə
yüklərin daşınması reallaşsın. Eyni zamanda Zəngəzur dəhlizi həm də region ölkələri üçün vacib bir nəqliyyat dəhlizi, çünki nəzərə alsaq ki, Zəngəzur dəhlizindən xüsusən də regionda aparıcı ölkələrin istifadə etmək imkanı olacaq. Türkiyə Zəngəzur dəhlizi vasitəsilə öz məhsullarını Asiya ölkələrinə ixrac edə biləcək. Nəzərə alsaq ki, Zəngəzur dəhlizi 1,1 trilyon dollarlıq nominal ümumi daxili məhsul olan Türk dünyasını birləşdirəcək və təbii Türk dilli ölkələrin Zəngəzur dəhlizindən daha sıx şəkildə istifadə etmək imkanı olacaq. Region ölkələrindən olan İran da bu dəhlizdən faydalanacaq. Nəzər alsaq ki, cənub qonşumuz şimal-cənub nəqliyyat dəhlizinin bir elementidir və bu dəhliz İran vasitəsilə reallaşır, onda İranlı iş adamları Zəngəzur dəhlizindən istifadə etməklə beynəlxalq nəqliyyat dəhlizlərinə çıxış əldə edəcək. Bu, eyni zamanda İran vasitəsilə yüklərin Körfəz ölkələri və Hindistanda daxil olmaqla Asiya ölkələrinə daşınmasına imkan verəcək. Zəngəzur dəhlizi Rusiya üçün də Cənubi Qafqaz və qonşu ölkələrə yük daşınmasında əsas marşruta çevrilə bilər. Rusiya qatarları Azərbaycan ərazisindən Zəngəzur dəhlizinə keçə, bununla da Ermənistan, Türkiyə, İran və Cənubi Asiya ölkələrinə istiqamətlənə bilər. Dəhliz təkcə Türkiyə ilə Rusiya arasında ticarət əlaqələrinə müsbət təsir göstərməyəcək. Həm də Moskvanın Türkiyə vasitəsilə yaxın şərq bazarlarına çıxışı üçün alternativ marşrut olacaq. Üstəlik Zəngəzur dəhlizi Rusiyanın Ermənistana quru yolla çıxa bilməsini, Ermənistanın isə İranla dəmir yolu vasitəsilə əlaqə yaratmasını təmin edəcək.